Bu film qüdrətli bəstəkar, Azərbaycan musiqisinin klassiki Üzeyir Hacıbəyovun əziz xatirəsinə həsr olunur. Bu hadisə 20-ci əsrin əvvəllərində köhnə Bakıda baş vermişdi. Şəhərin Gürbazar meydanında qeyri-adi bir afişa peyda olur. Afişada xəbər verilir ki, 1908-ci il yanvarın 12-si Şənbə günü Tağıyev teatrında ilk müsəlman operası Leyli və Məcnun tamaşası göstəriləcək. İnsanlar qısa bir zamanda afişanın ətrafında toplaşdı. Bəs necə? Şərqdə Leyli və Məcnun əfsanəsi haqqında kim eşitməyib ki? Ancaq operanın nə olduğundansa çoxlarının xəbəri yox idi. Bu operanın müəllifi 22 yaşlı rus dili müəllimi gənc Üzeyir Hacıbəyov idi. Üzeyir Hacıbəyov xeyli müddətdir ki Azərbaycan operasını yaratmaq haqqında düşünürdü. Fərdi qaydada bəstəkarlıq texnikasının sirlərinə öyrənərək nəhayət 1907-ci ildə Leyli və Məcnun operasını yazır. Bəstəkar Azərbaycan ədəbiyyatının klassiki Məhəmməd Füzulinin eyni adlı poemasına müraciət edir. Füzulinin romantik poemasının musiqi ifadəsi üçün Üzeyir Hacıbəyov klassik muğamlarımızdan və xalq mahnılarından istifadə eləyərək ilk operasını yaradır. Opera yazılsa da onu səhnələşdirmək lazım idi. Sözlə demək çox asandı, ancaq harda, kimlə? Əsəri səhnələşdirmək üçün nə pul var, nə teatr, nə də peşəkar aktyor. Heç kimlə də kömək yox. Yalnız və yalnız milli musiqili teatr yaratmaq haqqında əl çatmaz, fantastik bir istək, bir arzu var. Üzeyir dostları ilə həyətlərdə, küçələrdə, bazar meydanlarında ilk operanın gələcək ifaçılarını axtarmağa başlayır.
Çox çətin və əziyyətli axtarışlardan sonra nəhayət kişi rollarının ifaçılarını tapmaq mümkün olur. Amma qadın rollarının isə o dövrdə qadınlar nəinki səhnədə çıxış edə, heç teatr binasının qapısından içəri keçə bilməzdilər. Ona görə də qadın rollarını da kişilər ifa etməyə məcbur olurlar. Sənətə olan sevginin həddi elə ölçüyə gəlməz dərəcədə idi ki, bu qəhrəman insanlar qadın rolündə səhnəyə çıxmağa razılıq vermişdilər. Təqiblərə, hücumlara, məsxərəyə qoyulmağa baxmayaraq, həmin aktyorlar milli mədəniyyətin inkişafı naminə bütün çətinliklərə dözərək istəklərinə nail oldular. Tamaşaya dramatik teatrın aktyor və rejissoru Hüseyin Ərəbninski quruluş verdi. Tanınmış yazıçı Əbdülrəhim bəy Haqverdiyev dirijorluq etdi. Çoxdan gözlənilən gün gəlib çatdı. Leyli və Məcnun operasının ilk tamaşası. 1908-ci il yanvarın 12-si milli operanın yaranma günü kimi Azərbaycan mədəniyyət tarixinə yazıldı. Üzeyir Hacıbəyov musiqisi elə ilk sədalarından tamaşaçıların qəlbini ovsunladı. Opera tamaşasında ilk dəfə iştirak etmələrinə baxmayaraq, aktyorlar böyük şövq və ilhamla oxuyurdular. Məcnun həmin gün daha böyük uğur qazandı. Bu rolu Daşyonan Fəhlə Hüseyin Qulu Sarabski ifa edirdi. Thank you.
İlk Azərbaycan operası birinci tamaşadan qəlblərə hakim kəsildi.